Allah kömürümüz olsun. Karabağ Azerbaycan'dı. Bir grup gənc sahibkar müharibə dövründə gözəl bir təşəbbüsə imza atıblar. Onlar bir neçə gün boyunca paytaxtda 20 mindən çox Türkiyə və Azərbaycan bayraqlarını sakinlərə pulsuz paylayıblar. Ver olsa! Döndün! Hadi apartmanı var! Ver hazır! Bir tane hamıya bir tane! Allah kömürümüz olsun! Karabağ Azerbaycan'dı! Azerbaycan'ın bayrağını bin. Kurtardı.